Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qonşusunu qətlə yetirməkdə təqsirləndirilən meyxanaçı Rəşad Dağlının cinayet işi üzrə məhkəmə araşdırması başa çatıb. Qafqaz İnfo xəbər verir ki, Bakı Ağır Cinayetlər Məhkəməsində hakim Leyla Əskərovanın sədrliyi ilə keçirilən iclasda hökm oxunub. Hökmə əsasən Rəşad Dağlı qəsdən adam öldürməkdə və soyuq silah saxlamaqda təqsirli bilinərək 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilir. Meyxanacı təyin ediləcək cəzanı ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməlidir. Rəşad Dağlı son sözündə bildirib, mənim necə insan olduğumu xalq bilir. Həmişə dövlətimin yanında olmuşam. Bundan başqa mənim iki övladım var. Ödənişli təhsil alırlar. Azadlıqdan məhrum edilsəm necə olacaq? Xahiş edirəm nəzərə alasız. Mənə həbslə bağlı olmayan cəza verəsiz. Qeyd edək ki, Rəşad Dağlı 2022-ci il noyabrın 9-unda toy məclisindən çıxandan sonra qonşusu İskəndər Mehdiyevlə telefonda mübahisə edib. O söhbəti aydınlıq gətirmək üçün İskəndərlə Lökbatan dairəsi yaxınlığında öz maşınında görüşüb. Maşında onu bıçaq zərbələri ilə qətlə yetirib. Meyiti həmin əraziyə atdıqdan sonra könüllü olaraq polisə təslim olub. Rəşad Dağlıya Cinayət Məcəlləsinin 120.1 və 228.4 maddələri ilə İttiham verilir.